Salam dostlar, hər vaxtınız xeyir olsun. Evde olan ərzaqlarla dadlı, yumuşak, zemli piroq hazırlayıram. Əgər maraqlıdırsa, keçək hazırlanma qaydasına. Qaba 6 ədəd yumurta, 300 gram şəkər tozu əlavə edib, mikserlə yumurta və şəkər tozu ağarıb qabarana qədər çalırıq. Yumurta və şəkər tozu yaxşı qabardıqdan sonra üzərinə 200 gramlıq istəkan ölçüsü ilə 1 istəkan qatıq əlavə edib, mikserlə çalmağa davam edirəm. Ardından isə 100 ml bitki yağı əlavə edərək mikserlə bir qədər çaldıq. Quru ərzaqları əlavə edərkən əl çırpıcısı ilə davam edəcəyəm. Mikserli işimiz bitir, qoyuruq kənara. Alınan kütlənin üzərinə 200 gramlıq istəkan ölçüsü 1 istəkan un, 1 paçka vanil, 1 paçka qabartma tozunu əliyərək əlavə etdim və qarışdırıram. Eyni qayda ilə 3 istəkan unu əliyərək alınan kütləyə əlavə edib əl çırpıcısı ilə qarışdırmağa davam edirəm. Xəmir artıq hazırdır. Gördüyünüz kimi bu qatlıqda olmalıdır. Mütləq sobanı öncədən isidirik. 200 dərəcə temperaturda 35 dəqiqə piroq bişərək hazır olacaq. Tavanın içərisində yağlı kağız sərdik və xəmiri tavaya əlavə edib. Xəmir bir qədər qatı olduğu üçün silikon qaşıqla tavanın hər tərəfinə xəmiri yayırıq. Bu şəkildə yaydıqdan sonra tavanı bir neçə dəfə əlimizlə tərpədirik ki, içərisində olan qabarcıqlar çıxsın, həm də xəmir tavanın içərisində bərabər paylansın. İndi isə qoyduq sobaya, artıq piroqumuz bişərək hazır oldu. Piroqun tez soyması üçün tavadan alırıq və qoyuruq tamamilə piroq soyusun. Piroq soyduqdan sonra iki bərabər hissəyə ayırırıq və kənarlarından çox incə hissələr çıxardaraq üzəri üçün ovuntu hazırlayacağam. Piroqda mən çiyələk cemindən istifadə edirəm. Siz istədiyiniz müxtəlif cemlərlə piroqu hazırlaya bilərsiniz. Öncə birinci kojun üzərinə cem əlavə edib hər tərəfə çatacaq şəkildə yayırıq. Bir də onu qeyd edim ki, istifadə etdiyim cemi özüm hazırlamışam. Hazırlanma qaydası kanalımızda var. İstəsəniz baxa bilərsiniz. İndi isə digər koju yerləşdirib eyni qayda ilə üzərinə cem əlavə edib üzərini və ətrafını cem ilə yaxşı bağlayırıq. Kənarlarından çıxan hissəni əlinizlə də ovuntu hazırlaya bilərsiniz, blenderlə də hazırlaya bilərsiniz. Mən blenderlə gördüyünüz kimi hazırlayaraq piroqun üzərinə və ətrafına əlavə etdim. Piroqumuz çox gözəl, yumşaq alındı. İndi isə heç gözlətmədən piroqu kəsib içinin necə gözəl olduğunu sizlərlə bölüşürəm. Əgər sizin vaxtınız varsa, bir neçə saat gözlədə bilərsiniz. Biz gözlədə bilməsəydi, necə gözəl, yumşaq bir piroq olduğunu bıçaq vırdığımız anda anlaya bilirik. Bu da bizim çiyələk qoxulu, çox ləzzətli, evdə olan ərzaqlarla hazırladığımız piroq. Çox yumuşaq, dadlı alındı. İnanıram ki, sizlər də hazırlasanız, dadını, ləzzətini çox bəyənəcəksiniz. Bugünlük bu qədər. Kanalımıza abunə olmağı, videoları baxmağı, dostlarınızla bölüşməyi, öz fikirlərinizi bizə yazmağı unutmayın. Gələn videolarda görüşmək ümidi ilə. Özünüzə yaxşı baxın, görüşərik.